bu həftə Star Life'da. Kimə oxşamağa çalışırlar? Orijinala. Hata yapmaya çok meyilliyiz. Salamını almadığım olub. Qadın zəng vurub kişiyə deməməlidir ki, mənim qadın düşmənim efirə çıxırsan ondan çıxma efirə. Bu elə zülüm olsun. Mən onların varlığını hiss eləmirəm, bundan sonra da hiss eləməyəcəm. Bəlkə verməyəsiz, qırğın başlayar sonra. Qırın, qırın. Kırın, kırın. Mənə yazdığın şeiri mən sənə keçməyəcəm. Səni Allaha tapşırıram. Ay, mən onu eləmərəm məsələm, amma onlar eləyir, qoy eləsin. Gedib yalvarırdım ki, mən səhnəyə çıxım da, qoy oxuyum. Heç bir insan çıxıb efirdə deyə bilməz ki, mən onlara həm maddi, həm mənəvi tərəfdən dəstək olmuşum. Saatlarla məni gözlədən, ağladan müğənnilər olub. Bax, onun peşmançılığını çox çəkirəm.